Çoktan elə yaydan fikirləşirdim ki, ad günümü hərbi hissələrdən birində keçirdim və çox yaxşı oldu ki, bura gəldik, tam Qarabağa yaxın, bu havaya, bu torpağa, bu suya yaxın olan bir yerdə mən 75 illiyimi keçirdim. Mən arzu edirəm ki, gün o gün olsun ki, biz Qarabağda belə bir ad günümüzü keçirdik və Qarabağda, Şuşada, Cıdır düzündə konsert verək. Bu sözləri realı mikrofonuna Polad Bülbüloğlu çox yox, düz bir il bundan öncə demişdi. Qarabağın havasına yaxın getmək üçün 75-ci doğum gününü Beyləqandakı En Salih hərbi hissədə keçirərək, orada Gəl Səhərim adlı konsert verən xalq artisti 75-ci doğum günündə niyyət etdiyi səhəri 76-cı doğum gününü tamamlamadan Şuşada açdı. Həm də ata evi Bülbülün yurdunda. Sözlə deyiləsi deyir. Mən xoşbaxtam, mən şadam, mən Allah'a dua eləyirəm ki, necə deyirlər, ölmədim bugünü gördüm. Mənim də yaşım çoxdur. Ola bilərdi ki, mən bugünü görməyəydim, bu qələbəni görməyəydim. Amma mən xoşbaxt adamam ki, mən Azərbaycan xalqın qələbəsini də gördüm, Azad Şuşanı da gördüm, atamın evinə qayıtdım və bugün mən buradayam. 76-cı doğum günündə Bülbüloğlunun Şuşa ilə bağlı arzuları başqa məcraya qədəm qoydu. İndi o, mədəniyyət paytaxtının fəxri sakini olan atasının ev muzeyinin bərpasını planlaşdırır. Çünki qısa müddətdən sonra Şuşa əvvəllər olduğu kimi yenə də qonaqlı qaralı olacaq.